izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle əncir mürəbbəsinin pişirilməsi qaydasını çekip bölüşmək istəyirəm. Əvvəlcə əncirə təmiz sərgəl şəkildə yuyuruq, qabığını soyub aş süzəndə gözlədirik bir qədər, suyu tam çəkilir. Baxın, bu şəkildə tam soyulur. Siz soymaya da bilərsiniz, yəni o zövqlərdən asılıdır. Pişirəcəyimiz tasta mən 4 kilo əncir götürdüm. 4 kilo əncirə 3 kilo şəkər tozu götürəcəyəm və 4 stəkan su əlavə edirəm. Şirəni hazırlayıram. Şirə artıq qaynara düşdü. Qazın altını söndürürük və əncirləri ehmalca şirənin içinə əlavə edirik. Baxın, bu şəkildə əncirləri hardasa bir 15-20 dəqiqə şirədə saxlayırıq. Şirədə saxladıqdan sonra qazın altını yandırırıq. Çox da gür olmayan odda 20 dəqiqə ərzində pişiririk fasilələrlə. Əziz izləyicilərimiz, artıq görürsünüz, mürəbbəmiz hazırdır. Mən onu 2 dəfəyə 20 dəqiqə olmaqla pişirdim. 5-10 dəqiqə fasilə verməklə. Cəmi pişməyinə 40 dəqiqə sərf elədim. İndi isə kəfini də alırıq. Kəfini də aldıq. İndi isə soymağa bıraxırıq. Bankalara soyuduqdan sonra yığacağım. İsti-isti yığmaq düzgün sayılmır.